Növbəti qonağımızı dəvət edək, çünki mövzumuz dərindir, mövzumuz gözəllikdir və hal-hazırda sənətşünaslıq üzrə fəlsəfə doktoru Vüsalə Məmmədzadəni dəvət edək. Bizim gözəl qonağımız, xoş gəlmişsiniz, xoş görürsünüz. Buyurun, əyləşin. Rəşad, istəyirsən sən də gəl, əyləşək, çünki mövzumuz gözəllikdir. Gözəl xanımın hatəsində əyləşək. Təşəkkür edirəm, sağ olun. İlk öncə mən elə burada əyləşən əməkdaşlar da təbrik edirəm, çünki Mədəniyyət kanalı gündəlik olaraq milyonlarla insanlara gözəlliyi təbliğ edir, ötürür. Yəni, bugünkü gündə hər birinizin xüsusi yeriniz var, əməyiniz var, əziyyətiniz var. Çox təşəkkürlər, xoş gəlmişsiniz Səlih xanım. Və həqiqətən biz də sevindirir ki, hər zaman siz gəldikdə o gözəl ifadələriniz, gözəl görünüşünüz və həmçinin bizim mövzuları üzrə bizim söhbətimiz də çox gözəl keçir və tamaşaçılar da xoş olur ki, hansı ki geri dönüş olan rəylərdən biz bunları bilirik. Və bugün də mövzumuz gözəllikdir, amma biz daha çox estetik mədəniyyətdən danışacaq, gözəliyin bu sahəsindən söhbət açacaq. İstədik sizin məlumatlarınızı. Gözəlik məfhumu elədir ki, çoxları gözəlik deyəndə qarşısında gözəl bir xanımı təsvir edir. Amma əslində belə deyil. Gözəlik elə bir hissdir ki, hər bir biz bilirik ki, insanın estetik şuurunun inikası var. Bu, hər kəsdə eyni cür olmur. Məsələn, Rəşad bəydə estetik şuurun inikası hədsiz dərəcədə yüksəkdir. Çünki o, gözəl musiqi alətində ifa edir. Çox gözəl səsi var, hətta çox gözəl aparıcılıq qabiliyyəti var. Yəni, bu, hər bir insanda olmur. Bu, mədəniyyətin çox geniş sahəsinin bir hissəsi olan incəsənət sırf gözəlliyi yaradan bir sahədir. Yəni, bu gözəlliyi məsələ, studiyada bu qədər insan var. Hər birimizin estetik şuuru eyni cür deyil. Eyni cür olsaydı, o zaman gözəllik yarana bilməzdi. Məsələ, rəssamın tamam başqa dünya görüşü var, başqa ruhu var. Ruhdan yaranır bu gözəllik. Mən düşünürəm ki, gözəlliyi yaradan o ruh, əsas odur. Biz bilirik ki, mədəniyyətin həm mənəvi hissəsi var, həm maddi. Mütləq mənəvi mədəniyyət, mənəvi düşüncə olmalıdır ki, orada gözəllik yaransın. Bütün gözəllikləri yaradan mənəviyyatdır, insanın daxili mənəviyyatıdır. Və bu mənəviyyatı da insan dünyaya gəlir, ilk dəfə gözünü təbiətdə açır. Allahın bizə verdiyi təbiətin gözəllikləri ki, var və bununla biz insanlar doğru dürüst davranmağı bacarmalıyıq. Və bunu da bizə bu cəmiyyətdə, belə deyək, cəmiyyətlə insanların qarşılıqlı ünsiyyəti nəticəsində bir çox mədəni hadisələr, mədəni dəyərlər ortaya çıxır. Ona görə də mütləq insanlar gözəlliyi daxili aləmdə zənginləşdirməlidir ki, onu sonra, məsələ, mətbəxtdə iki nəfər xanımıq. Biz yemək bişiririk. Mən o mətbəxə o qədər yüksək ruhda daxil olurum ki, həm istəyirəm yeməyim çox ləzzətli olsun, həm də estetik olaraq onda bir gözəllik yaratmaq istəyirəm. Başqa bir xanım da ola bilər ki, sadəcə çalışır ki, yemək doymaq üçün. Bax, budur, yəni insanların fərqli olmağı, fərqli düşüncələr olduğunda fərqli gözəllik yaranır ortada. Məsələn, baxırsınız ki, bəzən olur ki, çox-çox gözəl, istər özüm universitetdə dərs keçdiyimə görə mütəmadi olaraq həmişə auditoriyada çox diqqət edirəm tələbələrimə. Bəzən olur ki, məsələn, mənim bir tələbəm var idi, fiziki qüsurluydu. Qız idi, mən onu çox sevirdim. Düşünürdüm ki, auditoriyada ondan gözəl tələbə yoxdur. O qədər gözəl daxili aləmi, o qədər gözəl fikirləri, düşüncələri. Mən valeh olurdum. Az qalırdım ki, elə bütün dərsi mən o tələbəmi danışdırım. Yəni, gözəllik budur. Yəni, biz bunu gördüyün Leyli və Məcununda deyirləri, hərdən bizim ədəbiyyat müəllimimiz deyirdi ki, Leyli adi bir qara qız olub da, Məcunun o. Amma söhbət ondan getmir. Söhbət o ülvi hisslərdən, sevgidən gedir. Sevgi varsa, o sevgidə gözəllik olacaq. Yəni, sevgi ilə qurulan ailələr çox gözəl olur, mükəmməl olur, düzdürmü? Sevgi ilə yaranan bir musiqi bəstələnirsə, o musiqi çox populyar olur, uzun ömürlü olur, çox sevilir. Yəni, gözəllik odur. Heç də təsadüfi deyil ki, o musiqidən söz düşmüşkən, o müəlliflərin birgə dostluğu, həyatda, həyata baxışları üstə düşməsi və bu tandemdən çox gözəl nəğmələr, çox gözəl əsərlər çıxır ortaya. Təbii ki. Bunu da önündə mələlidir.
bence sevgi durur, sevgi güzellik durur. Sevginin özü güzellikti. Sinonim, ikisi birbirine sık bağlıdır. Söyle xanım, biraz söhbətimizi başka mecraya yönetmek istəyirəm. Şəxsən mənə çok maraqlıdır. Bak Gönül, biz ilk dəfə Vüsalə xanımın düzdür, biz sosial şəbəkədə də dostuq, ama ayağını görüşümüz güzel bir məclisdə oldu. Vüsalə xanım yaxınlaşdı mənə, fikirlərini söylədi və Vüsalə xanım haqqında çox gözəl təəssüratla qayıtdım mən oradan. Və sevindim ki, belə gözəl xanımlarımız var, mütəxəssislərimiz var. Vüsalə xanım əsla və əsla riyadan kənar, üzr istəyirəm bu ifadəmə görə, hiç sevmədiyim bir sözdür. Necə eləyək ki, insanlarda bir xoş təsir yaradaq? Çünki bəzən olur insanın əhval ruhiyyəsində müəyyən bir problemlər ola bilər, müəyyən çətinliklər ola bilər, amma məhz həyata gözəl baxmağına necə eləyək? Bak, dostlar arasında, tamaşaçılar arasında daim o gözəlliyimizi, o sərfiyyətimizi qoruyub saxlayaq. Bunu qoruyub saxlamaq üçün yenə deyirəm, mənəvi olaraq bu ailədəndir əli gəlir. Məsələ, ailədə biz düzgün olaraq, düzgün yanaşmayla övladlarımıza biz tərbiyə verməliyik ki, onlar da cəmiyyətdə özünü o formada aparsın. Son dövrdə pandemiyla bağlı, yəni son bir ildə çox hadisələr oldu. Artıq insanlar, bəlkə də çoxları dəyişdi ki, ömür qısadır, ömür müvəqqətidir, həqiqətən fanidir. Qısa bir ömürdə, zamanda insanlar bir olmalıdır, qayğı keş olmalıdır, sevgi ilə yanaşmalıdır. Yəni, daxili gözəlliyi mütləq olmalıdır. Təbii ki, mən demirəm tam daxili gözəlliklə bitir. Təbii ki, daxili gözəllik olanda mütləq orada estetik bir yön olmalıdır. Çünki daxilən olmasa o estetik olaraq özünü göstərə bilməz. Estetika nədir? Hiss eləmək. Gözəlliyi hiss eləmək. Gözəlliyi hiss eləyir isə artıq biz onu geyimdə də çalışırıq göstərək. Davranışda. Yəni, hər bir sahədə. İstənilən sahədə. Bir iki Vüsalə xanım bugün demək olar ki, dillər əzbərinə çevrilən hər yerdə istifadə olunan söz. Bəli, var ki, gözəllik dünyanı xilas edəcək. Bax, bu ifadəni biz hər kəs öz məlum olduğu kimi işlədir. Bəzən müxtəlif söhbətlər əsasında da işlədə bilirik. Amma siz bir ziyalı xanım kimi, bax, sırf bu ifadəni açaraq orada nələrin gizli olduğunu deyə bilərsiniz. Biz bunu həmişə yaşamışıq. Gəlin, etiraf eləyək ki, bəzən olur ki, biz gözəlliyin qarşısında aciz qalmışıq. Həqiqətən də belədir. Məsələ elə hər sahədə, bütün sahələrdə elədir. Övladlarımız tərəfindən, dostlarımız tərəfindən istəyir mənəvi, istəyir estetik olaraq. Yəni, o qədər genişdir bu haqda danışmaq. Həqiqətən də gözəllik dünyanı hər zaman xilas edir. Bu gözəlliyin içində yenə deyirəm, hansısa bir zahiri görünüşü gözəl olan xanımdan getmir söhbət. Gözəl studiyadan gedir. Məsələ, mən girirəm, ürəyim fərəhləndi, çox gözəl studiyanız var. Mən hansısa bir tədbirə gedirəm, orada gözəl insanlarla ünsiyyətdə oluram. Mən əsla peşman olmuram o məclisə getdiyimə. Çünki orada gözəllik görürəm, ürəyim fərəhlənir. Və yəni istənilən bir sahədir və yaxud da geyimdir. Onu zövqlə geyinib biz bugün tamaşaçılar qarşısına çıxırıqsa, bunun özü bir gözəllikdir. Yəni bizi izləyən insan ola bilər, bax bu dəqiqə bizi izləyən tamaşaçılar var, kanalları çevirir. Baxır, harada gözəllik görürsə, vaxtını sərf eləyir, ona baxır. Yəni gözəllik budur. Əlaxsus da siz iri plandasınız, onda mütləq kanal dəyişməyəcək. Biraz dərin İkləri varmaq istəyirəm Vüsalə xanım sizinə. Bax, söylədiniz, gözəl bir ab-u hava, vizual gözəllik. Amma bəzən elə bir məqamlar olur ki, ətrafda vizual gözəlliklər olmaya da bilər. Təbii. Müəyyən məqamlar. Bax, bu anda insan nə eləməlidir? Necə xilas etməlidir özünü? Davranışı ilə, münasibəti ilə, sevgi ilə, saygı ilə, mərhəmətlə bunun özü gözəllikdir. Mərhəmətdə olan insanlar çox gözəl olur. Yəni, dünyanı sevgi xilas edir deyəndə mərhəmətli davranmağın özü bir gözəllikdir. Bu baxımdan təbii ki, yerinə düşür. Yəni ki, bilirsiniz, cəmiyyətdə mən bu... Bizim Azərbaycanda son dövrdə 44 günü müharibədə də gördüm ki, insanlar o qədər vətənə gözəl münasibətlə yanaşdı, sevgi ilə yanaşdı. Bəlkə də elə bu sevgi ilə, qalibiyyətimiz özü bundan irəli gəldi. Yəni, insanlar bir oldu, bir-birinə kömək oldu, arxa cəbhə, ön cəbhə. Bilirsiniz, burada da gözəllik var.
Bu da bütün bizim gözelliği xilas edir deyəndə, bak burada da bunu vurmalamaq olar ki. Hər bir sahədir. Yəni dar düşüncə deyil. Gözəllik deyəndə gözəllik həm mənəvi, həm maddi olaraq insan həm daxili, həyatını həm də xarici bəli, olaraq. İnsan həyatına çox gözəl bir ömür verən bir həyatdır da gözəl. Gözəllik olmayan yerdə insan sıxıcı ola bilər. İnsan həyatı yoxdur. Biz hər gün gözəl arzularla, gözəl düşüncələrlə oyanırıq ki, çünki ümiddir gözəlliyin özü də. Biz hər gün axşam düşünürük, sabah biz hansı işləri görəcəyik. Təbii ki, çalışırıq hər şeyin gözəlini deyək. Gözəl planlar quraq, gözəl işlər quraq. Yəni bunlarla... Bu arzularla da istəyirik tamaşaçıları, belə deyək, sizinlə sağollaşaq. Bu arzuları da tamaşaçılarımıza çatdırmaq istəyirik. Vüsali xanım, çox sağ olun. Gəldiniz, sizə sağollar olun. Əslində, çox geniş danışmaq olardı. Elə qısa olaraq çalışdım. Çox sağ olun. İnşallah biz sizi yenə gözləyəcəyik. Yenə də öz məlumatlarınızı çatdırasınız tamaşaçılarımıza.